Salam hörmətlən vətənlərim, azərbaycanlılar. Dedik, elədik, eləyəcəyik də. Wanted for despotism, crazy politic. 10 min dollarda tapana, polisə təfil verənə, Interpol'a təfil verənə pul veriləcək. 10 min dollar. Burada da bir dənə də elan var. Kiminsə pişiyi itib, qara pişik. Qara pişik deyirlər ki, bədlaq gətirir. Fermist, Zvarte, Cutter, Boris, Missing, Black Cat, Boris. Ha. Cəmaatın deyirəm işi gücü var da. Cəmaatın pişiyi itir, nə bilim, pişiyin axtarışa verir. Şəkilin yapışdırır astanovkalara. Bizim də diktatorumuz var, Xudayar, İlham Əliyev. Onu vermişik axtarışa. Bura yaxşı yerdir. Qəşək bir kuruqdur. Ha, bu kuruqda burada. Deyə bu tərəfə də vurmuşam. Ha, valla. Baxın, mən Xudayardan ayrılmıram. Da bu məndən küsür, məndən inciyir. Hər şey edir, amma mən ayrılmıram. Ayrılmaz bir canlarıq, biz qüvvəyik. İlham Əliyev, valla səndən mən ayrılmayacağım. Sən bu hakimiyyəti tərk eləmə. Elə belə bir dalaşaq, dalaşaq. Beləsinə, belə. Sən orada, mən burada. Bizi bir-birimizdən ayırmaq mümkün deyil. Mən buradan danışım, sən də oradan danış. Belə. Ha, dedik, elədik. Bax, valla düz deyirəm. Cibim doludur plakatlarla. Fərqli plakatlar var. Bu saat göstərəcəm. Şəkillər var. Axtarışa vermişik. Bax. Ha, beləsi var. Beləsi var. Wanted. Bir də beləsi var. Bir də beləsi var. Ha, indi o ətrafındakı quldur dəstələrinə, yaltaqlara, yalakalara denən ki, ay İlham Əliyev, denən ki, o şayə ki yayırlar, internet belə getdi, Interpol belə gəldi, səni Interpola vermişik, neynəmişik, nə qayırmışıq, Azərbaycanlı fəalları ha, Interpola verirlər. Ha, bax, ona görə o ətrafındakı yalakalara denən ki, hava atmasınlar, hava atmaq lazım deyil. Azərbaycanın milyonların indi də verəsiniz Interpola. Çünki sizə üçün fərqi yoxdur ki, kimə verəsiniz. Tək Azərbaycan xalqına verməyəsiniz o pulları. Yetər ki, başqa ölkələrə xərcləyəsiniz. Wanted for despotism, crazy politic, 10,000 reward. Ha. Yəni, onlara denən ki, özlərin düz aparsınlar. Durmadan Emin Millini, Orduxan Teymurxanı, Tural Sadiqlini, Vidadi İskəndərlini, Nahid Cəfərovu, Qənimət Sahidi, Türkəl Azərtürkü, nə bilim, Həbit Mümtəziri, hamısının adı Məhəmməd Mirzəlini bizi qorxutmaqla, nə bilim, sizi Interpola vermişik, nə inəmişik deməklə heç nə edə bilməzsiniz bizə. Amma biz nə edərik, gördünüzmü? Bax, biz belə edərik. Amsterdamın, Hollandiyanın hər yerinə yapışdıracaq. Hörmətli Azərbaycanlılar, Avropada yaşayan Azərbaycanlılar sizə bir daha müraciət edirəm, xahiş edirəm. Yeni aksiyamızı, İlham Əliyevin axtarışa verilməsi aksiyasını başlayaq. Başlayaq. Almanya, Belçika. Belçikada heç vaxt eləmirlər. Nə isə, Belçikalılar biraz siyasətə qarışmırlar. Belçikada olan Azərbaycanlı qardaşlarımız, bacılarımız. Qarışırlar, belə də biraz qarışırlar, biraz qarışmırlar. Hə, əsas Almaniyadır. İngiltərədə yaşayan Qurban bəy Məmmədov. İngiltərədə bu aksiyanı İngiltərənin astanovkalarına... Ha, bax, belə keçirəcəyik bu şəkillərdən. Bax, bu şəkillərdən. İstədiyiniz kimi şəkillər, yəni, düzəldə bilərsiniz. İlham Əliyevi, Xudayarı, Zəhrimarovu axtarışa veririk. Bax, belə. Astanovkalara yapışdırın. Zibil qutularına da yapışdıra bilərsiniz. Bir tualetə yapışdırmayın. Çünki biz müsəlman olduğumuza görə, özümüzə görə, ha, onların əslində yeri elə oralardır. O pis yerlərdir. Çünki Azərbaycan xalqının başına pis-pis oyunlar açırlar. Ona görə də onların yeri orada. Amma biz müsəlman olduğumuza görə Azərbaycan xalqından bizə fərqli reaksiyalar gəlir. Ona görə elə eləyək ki, şey olmasın, xalqımızın xətirinə dəyməsin. Amma İlham Əliyevdir, onun ətrafı da onların hamısı Ukraynada məmurları zibil qutusuna bastıqları kimi zibil qutusuna basılmalıdırlar. Hə, aksiyanı başlamışıq, hörmətli həmvətənlərim azərbaycanlılar. Hə, axşam tərəfi çıxacam, Emin Ağalarovla rusca danışacam. Canlı yayıma çıxacam, Emin Ağalarov görək azərbaycanlıdır, azərbaycanlı deyil, nə istəyir, kimdir, Azərbaycandan nə istəyir bu adam? Bax belə, nədir bunun təşkil etdiyi bu konsertlər, zadlar? Atası bir tərəfdən, nə bilim, keçmiş eksi bir tərəfdən, qaynənəsi, qaynatası,
ne bileyim kaynatasının atası. Hamısı bizim Azerbaycanımızı ne istiyorlar bunlar bizden? Bizden ne istiyorsunuz? Tofik Kasımov demişken, Heydar Aliyev değildi, Tofik Kasımov. Bu cemaatin canına ne istiyorsan. Okey, öprem sizi hürmetli Azerbaycanlılar, bağrıma basıram. Aksiyamız başladı. İlham Aliyev'i, diktatörü, dünyada bir aktarışta olan diktatör kimi Azerbaycan halkında kriminal işler gördüğüne göre aktarışa vermişiz. Biz de o Interpol'a verip, biz de onu aktarışa vermişiz. Sağ olun.